Kağız sancaqını götürərək onu bu şəkildə əyəcəyik. Uç hissələrinin bu şəkildə qıvrımlı qalması problem deyil. Ucunun bu uzunluqda qalması lazım olduğu üçün artıq hissələri bu şəkildə kəsək. Daha sonra onu bu şəkildə əyib belə bir formaya salırıq. Onu çevirərək bu şəkildə yerləşdirəcəyik. Daha sonra isə yenidən əyərək düzləşdiririk. Bu şəkildə. Mühərriklərin yerləşməsi üçün bir daha bu formada əyməliyik. Onu mümkün qədər simmetrik əyməyə çalışaq. Aha. İndi isə gəlin bu iki naqili əlimizə dolaşmaması üçün aradan çıxardaq. Düzgün işləməsi üçün bunu biraz əyməliyik. Aha. Buraya düz ortaya bir qədər maye yapışqan tökək. Onun quruması biraz vaxt alacaq. Çünki burada kifayət qədər çox miqdarda yapışqan maye var və o bir izolyatorun üstündədir. Ona görə də elə də tez qurumayacaq. Matın maye yapışqan çütün rənginə çevriləndə onun quruduğunu biləcəksiniz. Ancaq maye yapışqan quruyarkən hər şey sabit saxlamaq lazımdır. Yoxsa o yaxşı tutmayacaq. Belə balans yarada bilsəniz, heç bir problem olmayacaq. Yapışqan tam quruduqdan sonra mühərrikləri buraya birləşdirə bilərsiniz. Mühərriklərin misdən təşkil olunmuş təmas nöqtələrinin üzü yuxarı olduğundan əmin olun. Mühərriklər Kağız sancaqların üzərində bucür yerləşəcək. Mühərriki batareya korpusuna perpendikulyar şəkildə yerləşdirməyiniz vacibdir. Həmçinin kağız sancağını mühərrikin arxa tərəfi ilə yaxşı təmas etdiyindən əmin olmalıyıq. Çünki o mühərrikin öz yerində durmasını təmin edəcək. Bu cisimlərin öz-özünə tərbiənməsi çox asandır. Kağız sancağının hər iki tərəfinə yapışqan tökdüyünüzdən əmin olun. Bu halda maye yapışqan əvətkindən daha tez quruyacaq. Çünki o Əvvəl plastik batareya korpusunun üzərinə çəkilmişdi. Bu halda isə mühərrikin metalı özünü soyuducu kimi aparacaq. Eyni prosesi digər tərəfi üçün də təkrar edəcək. Mühərriklərin üstündəki yapışqan quruduqdan sonra onları bu şəkildə əyəcək ki, kiçik robotumuzun ayaqlarına çevrilsinlər. Beləliklə, onlar kifayət qədər aşağı əyilməlidirlər ki, robot bu şəkildə bir qədər maili dayansın. Onun bir tərəfi Digər tərəfindən yuxarıda dayanır. Amma onlar bir-birindən bərabər məsafədə olmalıdır.